kakaoğlu sonra ağ rəngdə dondurmanı sonra vişnə də yəni hamısını sevirəm də taq qızdı ilə çay ayi Kiçikdən böyüyə bir çoxlarının ağız dadına oyun olan dondurma istə havaların bir nömrəli seçimidir. İlk dondurma zavodu 1851-ci ildə Amerika Birləşmiş Ştatlarında Baltimor şəhərində fəaliyyətə başlayıb. Kinikdəfə bu süd məhsulu çox-çox çox əvvəl satışı çıxarılıb. Dik dondurma 1786-cı il 8 iyun Nyu Yorkda satışı çıxardı. Tərkibi mineral və vitaminlərlə zəngin olan bu süd məhsuluna tələbat ən çox yayalarda olur. Əksər hallarda isə ən dadlı desert hesab edilir. Bəs görəsən müştərilər daha çox hansı növ dondurmalara üstünlük verirlər? Əsasən yerli dondurmalara çoxdur böyük tələbat var. Daha çox şirəli söylər də var onun içində. Uşaqlara da. Dondurmanın yaranma tarixi ilə bağlı bir sıra rəvayətlər də var. O şouq desertin hazırlanmasını bilən yeganə aşpazın resepti birinci Carlon o qədər xoşuna gəlir ki, o hətta krallığın dondurmacısı adlandırılır. Meyvəli, vanilli, şokoladlı və bir çox növə malik olan süd məhsulu Amerika'ya ilk dəfə 1774-cü ildə Philip Lenzi tərəfindən gətirilib. Bu yenilik həmin dövrün bütün qəzetlərinin əsas xəbərinə çevrilir. Həmin hadisədən 12 il sonra isə dondurma ilk dəfə Nyu Yorkda satışa çıxarılır. Sevinç idayı Tuman Şeymanlı Zaurda Daşov mədəniyyət xəbərləri